Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kütləvi zəhərlənmə, 130 tələbə xəstəxanaya yerləşdirildi. 130 tələbənin bir yerdə qaldığı yataqxanada zəhərlənmə faktı qeydə alınıb. Lent Azza istinadən xəbər verir ki, bu barədə NTV məlumat yayıb. Qeyd olunub ki, şagirdlər düyü və lobya yedikdən sonra səhhətində problem yaşayıb. 11 nəfərin evə buraxıldığı, digərlərinin müalicələrinin davam etdiyini, vəziyyətlərinin isə yaxşı olduğu deyilir.